İtihadların hasilinin tapılmasında istifadə edilən üsullardan birinə nəzər salaq. 3x üstə gəl 2, vur 5x çıx 7. Həmin üsuldan istifadə edərək bu misalı həll etməyə çalışaq. Bu üsulda əsas məsələ vurmanın paylama qanunundan ilk dəfə istifadə etməkdir. Həmin üsulu BKDS adlandıra bilərik. Burada paylama qanunundan iki dəfə istifadə edilir. Bu hərflərin nə demək olduğuna nəzər salaq. BKDS. Burada B hərfi birinci hədd, K kənar hədd, D daxili hədd, S sonuncu hədddir. Bunları yadda saxlamaq bir qədər çətin ola bilər. Misalı həll edək. Verilən iki hədlərin hasilini hesablayaq. 3x üstə gəl 2, vur 5x çıx 7. Əvvəlcə birinci həddə nəzər salırıq. Birinci həddi digər hədlərin hər birinə vuraq. 3x vur 5x də başlayırıq. Daha sonra digər hədləri hesablayırıq. 3x vur mənfi 7. Üstə gəl 3x vur mənfi 7. Davam edirik. Yaşıl rəngdən istifadə edərək digər hədləri də hesablayaq. 2 və 5x. Üstə gəl 2, vur 5x. Sonra isə sonuncu həddi hesablayaq. 2 və mənfi 7. Üstə gəl 2, vur mənfi 7. 3x vur 5x bərabərdir 15x kvadratı. Üstə gəl, daha dəqiq desək, çıx çünki burada mənfi işarəsi var. 3x vur mənfi 7 bərabərdir mənfi 21x. 2 vur 5x. Bunu da eyni rənglə yazaq. Üstə gəl 10x. 2 vur mənfi 7 bərabərdir mənfi 14. Yəni çıx 14. Bu iki orta həddi toplaya bilərik. Mənfi 21x və 10x-in cəmi mənfi 11x-ə bərabərdir. Burada mənfi 11x yazırıq. Digər hədlərə nəzər salaq. 15x kvadratı çıx 11x çıx 14. BKDS-dən istifadə etdik. Bu üsulda vurmanın paylama qanunu 2 dəfə tətbiq edilir. Misalı yenidən yazaq. 3x üstə gəl 2, vur 5x çıx 7. Burada 5x çıx 7-ni payladıq. Bunu 3x-ə vururuq. Bunu da həmçinin vururuq. Nə demək istədiyimi aydınlaşdırım. Burada əvvəlcə 5x çıx 7-ni 3x-ə, sonra isə 2-yə vururuq. Bunu 3x üstə gəl 2-yə paylayırıq. Cavab da 3x vur, 5x çıx 7. Üstə gəl 2, vur 5x çıx 7 alınır. 3x vur 5x bərabərdir 15x kvadratı. 3x vur mənfi 7 bərabərdir mənfi 21x. Burada paylama qanunu yenidən tətbiq edilir. 2 vur 5x bərabərdir 10x. Üstə gəl 10x. 2 vur mənfi 7 bərabərdir mənfi 14. Gördüyünüz kimi eyni cavab alındı.